Ukrayna prezidenti Volodymyr Zelenski bildirib ki, Ramstein formatında keçirilən görüşlərdə əldə olunan razılaşmaların və aparılan müzakirələrin heç də hamısını ictimaiyyətə açıqlamaq mümkün deyil. Bununla belə Ukrayna prezidenti əsas tendensiyaların dəyişməz olaraq qaldığını bildirib. Bu artıq 9-cu görüşdür. Dövlətimizin müdafiəsinə, hərbiçilərimizin gücləndirilməsinə dair növbəti güclü qərarlar var. Tərəfdaşlar daha çox hava hücumundan müdafiə sistemi, daha çox tank, daha çox artilleriya və mərmi göndəriləcəyini, hərbiçilərimizə daha çox təlim keçiləcəyini təsdiqləyiblər. Ənənəvi video müraciətində Zelenski cəbhədəki vəziyyətə də toxunub. O, Donetsk və Lugansk vilayətlərində vəziyyətin çox ağır olaraq qaldığını, Rusiya qoşunlarının orada öz potensialını ciddi şəkildə itirdiyini bildirib. Ağır itkilərə baxmayaraq, Rusiya qoşunları Donetsk və Lugansk vilayətlərinin inzibati sərhədlərinə çatmaq niyyəti ...dindən əl çəkmir. Bu barədə isə Ukrayna Silahlı Qüvvələrinin baş qərargahı məlumat yayıb. Qeyd olunur ki, Rusiya tərəfi əsas səylərini hələ də 5 istiqamətdə cəmləşdirib. Son sutkada Rusiya hərbi qüvvələri Donetskdə mülki infrastruktura 2 raket zərbəsi indirib. Yaralıların olduğu bildirilir. Fərda Abbasova, Günün Məmmədova, ASTV Xəbər.